Azərbaycanın milli qəhrəmanı, şəhid general-mayor Polad Həşimovun şəxsi əşyaları Milli Azərbaycan Tarixi Müzeyinə təhvil verilib. Ailəsi tərəfindən təhvil verilən bu əşyalar şəhidin istifadə etdiyi hərbi geyim səhra formasıdır. Onu da qeyd edim ki, həmin formanın üzərində şəhid general-mayor Polad Həşimovun adı və soyadı həkk olunub. Biz AMEYA'nın Milli Azərbaycan Tarixi Muzeyi olarak şehitlerin materialları topladık ve Vətən Muharibəsi Fondu yarattık. Hazırda Anadır Arzulara Her Zaman Qarabağ adlı sərgi muzeyimizde fəaliyyət göstərir. Muzeyimizde sərgiyə daxil olan materiallar arasında 2020-ci ilin iyul ayında Tovuz döyüşlərində qəhrəmancasına şehit olmuş General Mayor Polad Həşimova ait materiallar da var. Bunlar Polad Həşimovun istiləşdirilmiş qış gödəkçəsi ve 3 ədəd foto şəkildir. Bundan başqa General Mayor Polad Həşimovun ailəsi muzeyimizin sərgi salonunu ziyaret etmiş və onun ailəsi tərəfindən Polad Həşimova məxsus yay, səhərə baş geyimi, kitel və digər paltarlar daxil edilmişdir. Müzeydə yaradılan Vətən Muharibəsi Fondu, Vətən torpağı uğrunda canlarından keçən hərbçilərə məxsus materialların mühafizəsini həyata keçirir. Nümayiş edilən eksponatlar şəhid ailələri və yaxınları tərəfindən tez-tez ziyaret edilir. Bizdən başqa bütün gələn nəsillər bizim şəhidlərimizi tanıyacaq və hər zaman onlar yaşayacaqlar. Əlbəttə ki, şəhidlərimizin hər biri ilə, hər bir xanım onlarla fəxr edir. Həyat yoldaşımla mənim xüsusi təyinatlı idi, qəhrəmancasına şəhid oldu vətənimiz uğrunda və hal-hazırda gəlib onu burada görmək, bu gurur hissini yaşamam, mən sözlə ifadə edə bilmirəm. Mən onu oğul kimi tanımışam, ancaq bilməmişəm ki, o büyük qəhrəman olub, vətən uğrunda canından keçən mərd, iqid, cəngavər kimi oğul olub. Atası da cavan, 36 yaşında rəhmətə gedib. Oğlum da 37 yaşında. Mən oğlumla qürur duyuram, fəxr eləyirəm. Həmişə də fəxr eləmişəm. İndi də fəxr edirəm. Vətən onun üçün namus idi, qeyrət idi. Ona görə də namusu, qeyrəti üstün tutaraq vətən yolunda öz canını sipər elədi. Necə ki, sağlığında fəxr eləyirdim. İndi də mənim üçün fəxrdir ki, mən belə bir qardaşın bacısıyam. Vətən müharibə qəhrəmanıdır, fəxrimizdir, komandirimizdir, həməşə bizə nümunə olub, şücaət göstərməyə, bizi vətən üçün canımızdan keçməyə, verilən tapşırıqları yerinə yetirməyə həməşə nümunə göstərib bizə. Mayor Qaflanov Şıxəmir Hüseyn Ali dəstənin komandiri olaraq öndə gedərək şəhidlik zirvəsinə ucalıb. Şıxəmir Xocavənd uğrunda gedən döyüşlərdə şəhid oldu. Hətta döyüş olmamışdan 1-2 ay öncə də görüşmüşdük, danışmışdıq. O adamın qəlbi, ürəyi sırf vətən üçün döyünürdü. Hətta o öz bir həftəlik körpəsini belə evdə qoyub vətən sağ olsun deyib vətənə getdi, vətən uğrunda döyüşdü. Sərgidə onu ziyarət edirik. Həqiqətən çox qürurlanırıq. Yəni bu hissi yalnız yaşayıb anlatmaq olar. Yəni belə anlatacaq bir his deyil. Qeyd edək ki, sərgidə 557 eksponat yer alır. Vətən müharibəsi zamanı Ermənistan tərəfindən Azərbaycan ərazisinə atılmış döyüş sursatları, həmçinin hərbi birləşmələrimizə məxsus geyim nümunələri də Azərbaycan Tarixi Muzeyində nümayiş etdirilir. Şəfəq Səmədova, Əfqan Pənahoğlu, Baku TV.